Bugün Azərbaycan Dövlət İqtisad Üniversitetində insan alverinə qarşı mübarizə təlimi keçirilib. Tədbirdə iştirak edən şəxslər insan alveri nədir, miqrasiya nədir, insan alverinin qarşısının alınması yolları kimi mövzularda məlumat əldə ediblər. Təlimin məqsədi yeniyetmə və gəncləri insan alveri mövzusunda maarifləndirmək və məlumatlığını artırmaq idi. Tədbirdə iştirak edən universitetin ümumi işlər üzrə prorektoru Əliyev üçün insan alverinə qarşı mübarizə idarəsinin əməkdaşı polis polkovnik leytenantı Fuad Əliyev insan alverinə qarşı qeyri-hökumət təşkilatı koalisiyasının üzvü 21-ci əsrin Qadınlar İctimai Birliyinin sədri Mahirə Əmir Hüseynova bildiriblər ki, Prezident İlham Əliyevin ölkədə apardığı uğurlu siyasətin nəticəsində işsizliyin aradan qaldırılması yeni açılan iş yerləri bu çirkli biznesin insan alverinin azalmasına gətirib çıxarıb. Çıxış edən hər bir kəs bildirib ki, insan alveri problemi ümumbəşəri problemdir. Gənclərə çatdırılıb ki, bu bəla Azərbaycandan da yan keçməyib. İnsan alverinə qarşı mübarizə idarəsinin əməkdaşı polis polkovnik leytenantı Fuad Əliyev bildirib ki, bu alver dünyada silah və narkotik alverindən sonra 3-cü sırada dayanır. Belə tədbirlərin zəruriyyətini və əhəmiyyətini tədbir iştirakçılarının diqqətinə çatdırır və bu yöndə daim maarifləndirmə işlərini apardıqlarını və insanları bu bəlaya düçar olmamaq üçün əllərindən gələni etdiklərini qeyd edib. O, insan alveri onun qurbanları, bu alverin doğurduğu fəsadlar, Azərbaycanda insan alverinə qarşı mübarizə istiqamətində həyata keçirilən tədbirlər barəsində məlumat verib. Tədbirdə söz alan insan alverinə qarşı qeyri-hökumət təşkilatı koalisiyasının üzvü 21-ci əsr qadınları İctimai Birliyinin sədri Mahirə Əmir Hüseynova vurğulayıb ki, bu alverin qurbanları təkcə qadınlar olmur, qadınlara yanaşı kişilər və uşaqlar da insan alveri qurbanına çevrilə bilər. Mahirə Əmir Hüseynova həmçinin onda bildirib ki, xarici ölkələrdən yüksək əmək haqqı ilə iş təklif aldıqda bunu müxtəlif yollarla araşdırmaq lazımdır. Çünki insan alvericiləri qurbanlarını bu yolla tora salmağa daha çox üstünlük verir. Daha sonra birliyin sədri insan alverinin qurbanına çevrilməyin digər metodu olan xaricdə təhsil almaq imkanı ilə məlumatsız şəxslərin bu balaya düçar olmasından da danışıb. Ona görə də belə bir təkliflər alındıqda insanların nə etmələri barədə ətraflı məlumat vermiş, onları maraqlandıran suallara aydınlıq gətirib. İnsan alverinə qarşı mübarizə idarəsinin əməkdaşı polis polkovnik leytenantı Fuad Əliyev gənclərə məlumat verib ki, fəaliyyət planının icrası zamanı bir sıra cinayət faktları da aşkarlanıb. Bir il ərzində həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində 238 cinayət faktı qeydə alınıb. Bu cinayətlərdən 80-i insan alveri, yəni 17 cinayət işi üzrə, 4-ü məcburi əmək, 4 cinayət işi üzrə, 4-ü pornoqrafik materialları və əşyaları qanunsuz yayma kimi hallarla bağlı olub. Həmzə Məmmədli, Əlizamin Xurşudov, Vizyon TV.